dostlar, bu gün dövlət imtahan mərkəzi test toplusunun ikinci hissədən Azərbaycan 20-ci əsrin əvvəllərində və I Dünya müharibəsində illərində mövzunun test tapşırıqlarını izahını verəcəm. Ee, biz bilirik ki, birinci test toplusu birinci hissədən yarımçaq qalmışıq, lakin abituriyentlərimizdən birinin istəyi ilə bu mövzunun izahını paylaşıram. Yenidə bundan sonra qaldığımız yerdən birinci hissədən davam edəcəyik. Bu mövzu ilə bağlı testlər çox olduğu üçün 3 üç hissədə paylaşacağam. Başlayırıq birinci sualla. Azərbaycanlardan ibarət ə, Tatar süvari alayı yaranmışdı. Iinci Dünya Müharibəsi illərində doğru cavabdır A variantı. Çünki Iinci Dünya Müharibəsi 1914-cü il avqustun 1-ci başlamışdı. 1914-cü ilin 23 avqustda isə Çar II Nikolayın əmri ilə Cənubi Qafqazda milli diviziyalar yaradılmışdı könüllülük əsasında. Əb-ul-lərdən biri də Tatar süvari alayı idi və bu Tatar süvari alayının tərkibindəki əskərlər döyüşkən cəsarətli olduğuna görə, yəni çox döyüşkən olduqlarına görə onlara Vəhşidvizya adı da verilmişdi. Bir də doğru cavabımız A variantıdır. İkinci sual əm, Şimali Azərbaycanda 1904-cü ildə müştərək müqavilə bağlandı. E, deməli 1904-cü ildə Balxan neft mədənlərində başlamışdı tətillər, neftçilərin, yəni neft fəhlələrinin tətilləri və tezliklə digər müəssəslərə də yayılmışdı. <coughs> 1904-cü ildə isə mazud konstitusiya səadlanan müştərək müqavilə bağlanmışdı fəhlə nümayəndələri ilə neft sənayətçiləri arasında və bu müqaviləyə əsasən sahibkarlar fəhlələrin bütün tələblərini qəbul etmişdilər, onların iş günlərini 9 saata endirmişdilər, əmək haqqlarını artırmışdılar, hətta fəhlələrə bir gün istirahət etmək hüququ, məzuniyyət hüququ ilk dəfə verilmişdi. Yəni ikidə doğru cavabımız C variantı olacaq. Üçüncü sual. Mazut konstitusiyası adlanır. Bunun izahını verdim artıq. Bakıda neft sənayətçiləri ilə fəhlələr arasında imzalanmış müştərək müqavilə idi və bu yalnız neft sənayəsində çalışan fəhlələrə aid olduğu üçün mazut konstitusiyası adlanırdı. 3-də E variantı bizim doğru cavabımızdır. 4-cü sual. 1990-1990-ci illər iqtisadi böhranı Şimali Azərbaycanda iqtisadiyyatın ən az sahəsinə daha çox mənfi təsir göstərmişdi. Bu neft sənayesidir. Bilirik ki, e, neft sənayesi Azərbaycan iqtisadiyyatında əsas yeri tuturdu və dünya böhranı dövründə də ən böyük mənfi təsir neft sənayesində olmuşdur. 4-də C variantı doğru cavabdır. 5-ci sual. 20-ci əsrin əvvəllərində şimali Azərbaycanın milli hərəkatının əsas aparıcı qüvvələri idi. Bu milli burjuaziya və milli ziyalılar idi. Yəni Tağıyev, Nağıyev, Şəmsəs Əsədullayev, Murtuza Muxtarov bunlar milli burjuaziyamız idi. Milli ziyalılarımız isə Əli Mərtanbəy Topçu, Başov Məmmədəzən, Hacınski, İsmailxan Siyyadxanlı, Məmmədəmin Rəsulzadə kimi milli ziyalılar da milli hərəkatın əsas aparıcı qüvvələri idi. 5-də C variantı bizim doğru cavabımızdır. 6-cı sual. 20-ci əsrin ilk 10 illərində Azərbaycanlara qarşı törədilən milli qırğın siyasətini qarşısını almaq məqsədilə yaradılmışdır. Bu Difay partiyası idi. Yəni 1905-7-ci illər Rus inqilabı dövründə çar hökuməti, yəni bu Azərbaycanda da başlamışdı binqilablar və çar hökuməti Azərbaycanlılara qarşı milli qırğın siyasəti həyata keçirirdi və bu siyasətin qarşısını almaq üçün 1906-cı ildə Əhməd bəy Ağayevin başçılığı ilə Difay partiyası yaradılmışdı və onun öz əskərləri var idi və çar hökuməti də bu partiyanı müsəlmanların döyüşkən partiyası adlandırırdı. Hətta, yəni 6-da C variantı bizim doğru cavabımızdır. 7-ci suala baxaq. Bakıda 1918-ci il martın axırlarında bolşeviklər milli qırğın törətməkdə məqsədi. Deməli, 1917-ci ildə Bakı Sovetinin rəqib olan ictimai təşkilatların icraiy komitələri hamısı öz fəaliyyətlərini dayandırmışdı. Yalnızca Müsavat partiyası qalmışdı və Müsavat partiyası əsas rəqib idi Bakı Soveti üçün. E burda qırğın törətməkdə əsas məqsəd Müsavat partiyasının sosial bazasını zəiflətmək idi. E variantı doğru cavabdır. Yəni bu nə deməkdir? Yəni bu qırğınları törədərək Müsavat partiyasının tərəfdarlarının sayını azaltmaq istəyirdilər. Yəni bu cavabın mənası budur. Sosial baza deyəndə tərəflər nəzərdə tutulur. 7-də E variantı bizim doğru cavabımızdır. 8-ci sual. 1-ci Dünya müharibəsi illərində Səməd bəy Mehmandarova tam artilleriya artilleri generalı lütbəsi verildi. Ə Səməd bəy Məhməndarov Qərb cəphəsində vuruşurdu. Qərb cəphəsində o Alman və Avstriya-Macaristan qoşunlarını məğlub etmişdi. Lodz əməliyatına başçılıq etmişdi və bu fəaliyyətinə görə, də, yəni Lodz əməliyyatı zamanı göstərdiyi sərkərdəlik məharəti və şəxsi qidliyinə görə ona həm tam artilleriya generalı rütbəsi verilmişdi, həm də George Orden ilə təltif olunmuşdu. 8-ci A variantı bizim doğru cavabımızdır. 9-cu sual. 1-ci Dünya müharibəsində Fəruxğa Qaybovun Müqəddəs Giorgi ordeni ilə təltif olunmasının səbəbi? Fəruxğa Qaybov ilk hərbi təyyarəçi olub, Azərbaycanlı və Vilnius səmasında göstərdiyi döyüşdə göstərdiyi qəhrəmanlığa görə ona bu ordenlə təltif olunmuşdu. O düşmən təyərlərini məhv etmişdi 1916-cı ildə və özü də həlak olmuşdu. Yəni ona onu müqəddəs Giorgi ordeni ilə buna görə təltif etmişdilər. 9-da A variantı bizim doğru cavabımızdır. 10-cu sual. Cənub Qafqazda həyata keçirilmiş 1912-13-cü illər aqrar qanunlarına görə doğru cavabımız burada D variantıdır. Sahibkər kəndliləri mükəlləfiyyət daşımaqdan azad olduldular. Belə ki Yəni 1870-ci ildə Azərbaycan kəndlərinə öz torpaqlarına sahib olmaq hüququ verilmişdi, lakin kəndlərin əlində pul vəsaiti yox idi, yəni pulları yox idi ki, o torpağı ala bilsinlər, bu hüquqlar olsa da. Yəni az bir hissəsi bu torpağı alaraq qolçumağa çevrilmişdilər. Qolçumaqlar yəni o demək idi ki, bir az e, var dövlət yəni baxımından digər kəndlərdən yüksək səviyyədə idilər. Bunları qolçamaqlar deyildirdi. Və bu vəziyyət 1912-ci ilə qədər davam etmişdi və 1912-ci, 13-cü illər aqrar qanunlarına görə, yəni torpaqlar artıq məcburi sürətlə alınmalı idi. Bunun çündə dövlət kəndlər üçün şərait yaratmışdı onlara pul vəsaiti verirdi. Kəndlilər də bu torpaqları e, ala bilirdilər və əvəzində də 20 il müddətinə faizi ilə dövlətə bu pulu qaytarmalı idilər. E, burada ən əsas cavab sahibkər kəndliləri mükəlləfiyyətlik mükəlləfiyyət daşımaqdan azad oldular. Yəni 1870-ci ildən 1912-ci ilə qədər davam edən bu mükəlləfiyyət daşımaqdan artıq azad oldular 1912-13-cü əqrar qanunlarına görə. Onda D variantı bizim doğru cavabımızdır. 11-ci sual. 1-ci Dünya müharibəsinin başlamasından 3 il sonra baş vermişdir. 1-ci Dünya müharibəsi 1914-cü ildə başlayıb 3 il sonra 1917-ci ilə aid olan variantı seçməliyik. Baxaq variantlara. Hümmet təşkilatının yaranması 1904. Tabriz Xalça şirkətinin təsisi 1912, Sarqamış əməliyyatı 1914-15-ci illər, Rusiyanın Osmanlı imperiyasına müharibə elan etməsi 1914, Romanovlar sülaləsinin devrilməsi 1917. Bizdə 1917-ci ilə aid olunan soruşulduğuna görə E variantı bizim 11-də doğru cavabımızdır. 12-ci suala baxaq. 12-ci sual. Sarqamış əməliyyatının başlamasından 4 il sonra Sarqamış əməliyyatı 1914-cü ildə başlayıb, 4 il sonra isə 1918-ci ilə düşür. Baxaq variantlara. Rusiyada Romanovlar sülaləsi devrilib 1917-də olmaz. I Dünya Müharibəsi başa çatıb 1918. Bəli, B variantı bizim doğru cavabımızdır. B variantı I Dünya Müharibəsi başa çatdı 1918-ci ildə. 12-də düzgün cavabımız. 13-cü sual. 1906-cı ildə cənubi Azərbaycanda qanun verici hakimiyyət orqanı kimi fəaliyyət göstərirdi. E, doğru cavabımız Əyalət Əncumənidir. Yəni 1905-11-ci illər inqilabının əsas mərkəzi Cənubi Azərbaycan idi və burdakı hərəkətlə də Səttarxan, Bağırxan başçılıq etmişdi. E, və bu hərəkətə başçılıq edən təşkilat Əyalət Əncumanı adlanırdı. Əncuman burada şura mənasını verir. Yəni əyalət şurası yaradılmışdı və bu təşkilatın e, təşkilatda belə adlanırdı. Yəni 13-də A variantı doğru cavabdır. 14-cü sual. Şimali Azərbaycanda ilk siyasi partiya və cəmiyyətlərin yaradılmasına başlanmışdır. Şimali Azərbaycanda ilk siyasi partiya və cəmiyyətlər 1903-cü ildə Müslüman Gənclik Təşkilatının başlaması ilə, yaradılması ilə başlayır. Bu da düşür 20-ci əsrin əvvəllərinə. 14-də E variantı bizim doğru cavabımızdır. 15-ci sual. Şimali Azərbaycan da birinci rus inqilabı dövründə yaranmışdır. Birinci rus inqilabı 1905-7-ci illəri əhatə edir. Baxaq variantlara. Əmüsavat partiyası yaranıb 1911, Ümmət təşkilatı 1904, Qeyrət partiyası 1905, Müslüman gənclik təşkilatı 1903, Türk ədəmi mərkəziyyət partiyası 1917-ci ildə yaranıb. E, deməli bu dövrə düşən Qeyrət partiyası da 1905-ci ildə. Qeyrət partiyası həm də Azərbaycanın müxtəriyət tələb edən ilk partiya olub. Belə yadda saxlayaq. 15-də C variantı doğru variantdır. 16-cı sual. Çarizmin şimali Azərbaycanda dövlət kəndlilərinin torpaq münasibətlərini qaydaya salmaq üçün gördüyü tədbir. Əm, baxaq variantlara. 1870-ci il kəndli islahatının keçirilməsi bu yanlışdır, çünki bizdən dövlət kəndlilisinə aid olan istənilir. 1870-ci il isə sahibkər kəndlisinə aiddir. Kənd cəmiyyətləri haqqında qanun yanlışdır, bura aidiyyatı yoxdur. Cənubi Qafqazda dövlət kəndlərinin torpaq quruluşu haqqında qanun verilməsi bu 1900-cü il 1 mayda dövlət kəndlilərinin torpaq münasibətlərini qaydasa alınmaq üçün görülən tədbir idi. 16-da C variantı bizim doğru cavabımızdır. 17-ci sual. Şimal Azərbaycanında sahibkər kəndləri müvəqqəti mükəlləfiyyətli münasibətlərdən azad edildi. Bunun izahını az öncə də verdim. 1870-ci ildən artıq 1912-ci ilə qədər sahibkər kəndləri müvəqqəti mükəlləfiyyətli münasibətlərdə yaşayırdılar, yəni müvəqqəti mükəlləfiyyət daşıyırdılar. Lakin 1912-13-cü il əqrar qanununa görə Artıq dövmük ələfiyyətlərdən azad olmuşlar. B variantı 17-də doğru cavabımızdır. E, yəni bu qanuna görə dövlət vəsait verirdi və e, kəndli də bu torpağı alırdı, əvəzində həmin vəsaiti 20 il müddətində e, faiz ilə dövlətə qaytarmalı idi. Yəni 17-də düzgün cavab olur B variantı. <coughs> 18-ci suala baxaq ə 19-cu əsərə aid deyil. Bakı artistlər cəmiyyətinin yaranması 1895, 19-cu əsirdə. İlk dəfə Qafqazian işinliyinin təsis edilməsi 1844, 19-cu əsirdə. Rusiya müsəlman ittifaqının yaradılması 1906-cı il, 20-ci əsirdə. Doğru cavabımız budur, çünki 19-cu əsərə aid olmayan istənilir və bu da 20-ci əsərə aiddir, 1906-cı ilə aiddir. Etikervanın tələbə baxaq ki, niyə olmaz? Hacı Zeynalabdin Tağıyevin teatr binasını tikdirməsi 1883-cü ildir, 19-cu əsirdir. Şimali Azərbaycanda Milli Teatrın əsası da 1873-cü ildə, yəni 19-cu əsirdə qoyulub. Yəni ona görə də olmaz. 18-də düzgün cavab C variantıdır. 9-cu sual. Uyğunluq pozulmuşdur. Baxaq variantlara. Ə Qafqaz cənişliyinin yenidən bərpa edildi 1905-ci ildə. Bu doğru cavabdır. Bu sizi çaşdıra bilər nəyə görə? Çünki Qafqaz cənişliyim ilk dəfə 1844-də yaranıb, lakin 1883-cü ildə daha sonra o, ləğv edilmişdi. Rus inqilabının başlaması ilə əlaqədar olaraq Cənubi Qafqazda da inqilab başladığı üçün 1905-ci ildə yenidən bərpa edilmişdi. Yəni bu doğrudur. Burada uyğunluq pozulmayıb. B variantı Azərbaycanda 1-ci Duma seçkiləri keçirilib 1906-cı ildə doğrudur. Yəni pozulmuyor burda da. C <coughs> variantı Tatar süvari alayı təşkil edilmişdir I Dünya müharibəsi ərəfəsində. Bu yanlışdır. Nəyə görə yanlışdır? Çünki I Dünya müharibə ərəfəsi deyir. Ərefə deyəndə o deməkdir ki, yəni müharibə hələ başlamayıb, müharibəyə hələ hazırlıq gedir. Tatar süvari alayı isə yəni I Dünya müharibəsi 1914-cü il avqustun 1-də başlayıb. Bu alay isə avqustun 23-ü, 1914-cü il avqustun 23-ü yaranıb, yəni ki, artıq müharibə başlayandan sonra yaradılıb. Burda ərəfəsində deyir. Ərəfə isə müharibə başlan müharibə hazırlıq dövrü deməkdir. Yəni hələ müharibənin başlamadığı dövrdür. Ona görə burda uyğunluq pozulub. C variantı bizim doğru cavabımızdır. Digərləri isə doğru cavablardır. Yəni uyğunluq gözlənib digər cavablarda. 19-da doğru cavab C variantıdır. <coughs> 20-ci sual uyğunluq gözlənmişdir. Baxaq variantlara. II Dünya Müharibəsi dövründə böyük şöhrət qazanmışdır Səməd bəy Məhməndurov yanlışdır, çünki Səməd bəy Məhməndurov I Dünya Müharibəsinə aiddir. Ee B variantı I Dünya Müharibəsi dövründə müqəddəs gör Yordan ilə təltif edilmiş ilk Azərbaycanlı təyyarəçi olmuşdur Fərrəx Xağa Qaybov. Bəli, bu doğrudur. Yəni uyğunluq burada gözlənilib. B variantı bizim düzgün cavabımızdır. Digərlərinə baxaq ki, niyə olmaz? E, Qafqaz yerli süvari diviziyası yaradıldı, birinci Nikolay adının əsasən yanlışdır. İkinci Nikolay olmalı idi. Sarqamış əməliyyatı Osmanlı qoşunlarının qələbəsi ilə başa çatdı, yanlışdır. Məğlub olmuşdu Osmanlı bu döyüşdə. E, Iinci Dünya müharibəsində böyük şöhrət qazanıb Mehdi Hüseinzadə, yanlışdır, çünki Mehdi Hüseinzadə IIinci Dünya müharibəsinə aiddir. O partizan kimi fəaliyyət göstərmişdi. 20-də doğru cavab B variantıdır. 21-ci sual. Uyğunluq pozulmuşdur. Sərqam şəməliyyatı olub I Dünya müharibəsi dövründə. Bəli, doğrudur. 1914-15-ci illərə aiddir. I Dünya müharibəsi 1914-18-ci illərə aiddir ə e, yəni ki A variantında doğrudur. Yəni uyğunluq gözlənilib, pozulmayıb. Cəmi Azərbaycan da Erməni Ayşor Quldur dəstələri soyqurum törədib 1920-ci ildə. Yanlışdır. 1918-ci ildə törədiblər. Yəni burada uyğunluq pozulub. Ona görə də bizim doğru cavabımız B variantıdır. Digərləri isə olduğu kimi, yəni uyğunluq gözlənilib. <coughs> 22-ci sual. Uyğunluq gözlənmişdir. Baxaq variantlara. Sarqam şəhri əməliyyatında məğlub olub rus qoşunları. Yanlışdır, çünki Osmanlı məğlub olub, ruslar qalib gəlib. 1-ci Dünya müharibəsində Lotz əməliyyatı zamanı Alman zərbə qüvvələrini darmadağın edib Səməd bəy Məhməndarov doğrudur. Hətta bayaq izahımı da verdik ki, ona e, tam artilleriya generalı rütbəsi də verilmişdi buna görə bu fəaliyyətinə görə. E C variantı niyə olmaz? İlki Azərbaycanın təyaratı İbrahim Ağa Vəkilov yox, Qayıbov olub, Fəriz Ağa Qayıbov olub. E D variantı Rus qoşunları Təbrizi işğal etmişdi 1916-cı ilin yanvarında. Yanlışdır, çünki 1915-ci ildə E, işqal etmişdilər. Tatar süvari alayı təşkil edilib. Iinci Dünya müharibəsi ərəfəsində olmaz, Iinci Dünya müharibəsi illərində ola bilər. Ərafə çünki döyüşdən qabaqki dövrü əhatə edir. E, 22-də B variantı bizim doğru cavabımızdır. 23-cü sual. Azərbaycan tarixində 1900-1912-ci -lə, illərdə baş vermiş oxşar hadisə Nizami bəht-i islahat olmaz, fəhlə sahibkarlar arasında müştərək müqavilə olmaz. Bu 1904-cü ilə aiddir. Dövlət Domasına seçkilər olmaz. 1906, 7, 12-ci illərlə əhatədruyan olmaz. Əm... İqtisadi böhran 1900-cü ilə olmaz. Aqrar qanunların verilməsi doğrudur. Çünki 1900-cü il mayın 1-də Dövlət kəndləri haqqında qanun verilib, 1912-ci ildə isə sahibkər kəndləri haqqında aqrar qanunlar verilib. 23-də bizim doğru cavabımız E variantıdır. Azərbaycanın da müqazatlıq hərəkatının yüksəlişi, Təbriz isyanının baş verməsi, növbəti cavab olmalıdı millət hökumətinin yaradılması. Yəni doğru cavab məntiqə uyğun olaraq budur, C variantıdir 24-də. 25-ci sual. Şimali Azərbaycanda 1870 və 1912-ci il aqrar qanunlarına aid ümumi cəhət. Həm 1870-ci il, həm 1912-ci il aqrar qanunları sahibkər kəndlilərinə aid idi. Burada da C variantı bizim doğru cavabımızdır. E, digər variantlar isə uyğun deyil, çünki Əmpaqaq burada variantları kəndlərin fədalə asılılığından azad edilməsi yanlışdır. Qanunların yalnız dövlət kəndləri olmaz, çünki sahibkər kəndlərinə aidddir. Verilən pay torpağının kəndlərinə xüsusi mülkiyyətinə haqqı ödənilmədən keçməsi yanlışdır. Torpağın satın alınması məcbur olması 1912-ci ilə aiddir. Yəni 1870-ci ildə bu hüquq verilsə də məcburi olması 1912-ci ilə aiddir. E, yəni hüquq verilsə də məcbur değildilər almağa. Sadəcə o hüquqları var idi, yəni istifadə etməyən vəsait olmayan almırdı. 25-də C variantı bizim doğru cavabımızdır. 26-cı sual. Şimali Azərbaycan 1907-ci il tarixi üçün səciyəvi idi. Baxaq variantlara. 1-ci Duma seçkiləri keçirilib 1906. 3-cü Duma seçkilərinin keçirilməsi 1907-ci ildir. Yəni bu 1907 elə Şimali Azərbaycana da aiddir. B variantı doğrudur. Digərlərinə baxaq ki, niyə olmaz? Azərbaycanda müəllimlərin 1-ci qourultayı 1906. Bakıda Fəhlə deputatlar sovetinin yaradılması 1905, Qafqaz çanışının yaradılması 1844. 26-da B variantı bizim doğru cavabımızdır. 27-ci sual Şimali Azərbaycan 1906-cı il tarixinə aiddir. Baxaq variantlara. Hummət təşkilatının yaradılması 1904, Müsavat partiyasına əsası qoyulub 1911, birinci Duma seçkiləri 1906. Bəli, doğru cavabımız budur. 27-də C variantı bizim doğru cavabımızdır. E 28-ci sual. Şimali Azərbaycan 20-ci əsrin əvvəllər tarixini təcəssümləndirirdi. Baxaq variantlara. Dövlət kəndlərinin bir yerdən başqa yerə köçmə hüququnun ləğvi 1853, ee, sahibkarların kəndlər üzərində polis və məhkəmə hüququnun ləğvi 1865, sahibkarların kəndlər üzərində polis və məhkəmə hüququ almaсы 1846, kəndliyə 5 desyatin yararlı torpaq payının verilməsi nəzərdə tutulması haqqında qanun 1870, ölkə ərazisində qaçaq əhərakatın genişlənməsi 1905. Deməli, doğru cavabımız budur. Çünki 20-ci əsrin əvvəlinə aidd 1905-ci il. Digər variantlar isə 19-cu əsra aidddir. 28-də E variantı bizim doğru cavabımızdır. 19-cu sual. İkinci Dövlət Dumasına seçilmiş və adı buraxılmış Azərbaycanın deputatı. İkinci Dövlət Dumasına seçilən deputatlar Şaxdaqtinski, Xəsəmməddov, Mahmudov, Xoyski, Zeynal Zeynalov olmuşdu. Deməli, bu verilən variantlar arasında adı olan və sualın yerinə yazılmalı olan Xoyski də E variantı bizim doğru cavabımızdır. 19-da. 30-cu suala baxaq. Yenə analoq sual. 2-ci Dövlət Dumasına seçilmiş və ad buraxılmış Azərbaycan deputat Mahmudovdur burada. D variantı bizim doğru cavabımızdır. Digərləri isə aid deyil. 31-ci sual yenədə analoq sual, yenə, sualı, yenə eyni sualdır. Burada isə doğru cavabımız az öncə dediyim kimi Zeynal Zeynalovdur. 31-də E variantı bizim doğru cavabımızdır. 32-ci sual daha əvvəl olmuşdur. Azərbaycanda ikinci dövlət olması üçün seçkilərin keçirilməsi 1906, Müsavat partiyasının qurulması 1911, Difai partiyasının yaradılması 1906, Hümmet təşkilatının yaradılması 1904, Gəncədə müdafiə təşkilatının yaradılması 1907. E, bunlar arasında daha əvvəl baş verənsə Hümmet təşkilatının yaradılmasıdır, 1904. D variantı 32-də doğru cavabdır. 33-cü sual daha əvvəl olmuşdur. Şimali Azərbaycan da ilk milli partiyanın yaradılması Qeyrət partiyası idi, 1905-ci ildə yaradılmışdı. Ümmət təşkilatının yaradılması 1904, Müslüman Gənclik təşkilatının yaradılması 1903, Azərbaycanda 4-cü Dövlət Domasına seçkilərin keçirilməsi 1912, Difa partiyasının yaradılması isə 1906-cı ilə aiddir. E, bunlar arasında daha əvvəl olan Müslüman Gənclik təşkilatının yaradılmasıdır, 1903-cü ildə. C variantı 33-də doğru cavabımızdır. 34-cü sual. Azərbaycanla və Almaniyada eyni ildə baş vermiş hadisələri müəyyən edin. Baxırıq variantlara. Die Frei partiyası yaranıb 1906-da Sadova döyüşü olub 1866-da yanlışdır, uyğunsuz tarixlərdir. Çünki bizdən eyni ildə baş verilənlər silənir. E, Birarın ləğvi 1870, Otto Bismarckın ölkəni birləşdirməyə başlaması. Bismarck özü hakimiyyətə 1862-ci ildə gəlib, Almaniya isə 1871-ci ildə birləşdirilib. Bir, hər ikilə də, yəni uyğunsuz cavabdır. Əe, çə bir variantı Bakıda Azərbaycanların soyqırımı, Şimali Alman ittifaqının yaranması. Soyqırım Azərbaycanların soyqırımı Bakıda 1905-ci ildə də baş verib, 1918-ci ildə də baş verib. Alman ittifaqı, Şimali Alman ittifaqı isə 1867-ci illə yaranıb. Yəni eyni elə düşmür. Hümmet təşkilatının yaradılması 1904, Şlifen planının hazırlanması 1905. E variantı Bakfəhlə deputatlar sovetinin ilk dəfə yaradılması 1905, Şlifen planının hazırlanması da 1905-ci ilə düşür. Yəni uyğun cavablarda 34-də E variantı bizim doğru cavabımızdır, çünki hər iki hadisə bir Azərbaycan digər, da, digəri Almaniyada 1905-ci ildə baş verib. 34 E variantı doğru cavabdır. 35-ci sual. 1906-cı ilin yanvarında Sankt-Peterburq Peterburqda keçirilən Ümumrusiya müsəlmanlarının 2-ci qourultayında Bxaq variantına müsəlman ittifaqı adlı təşkilat yaradıldı. Bu 1-ci qourultayda yaranmışdı 1905-ci ildə. Lakin onun proqram və nizamnaməsi qəbul edilməmişdi. O 2-ci qourultayda qəbul edilmişdi 1906-cı ildə. Deməli, burada C variantı bizim doğru cavabımızdır ə bunu hazırlayan isə Əlmərdanbəy Tapcıbaşıov olmuşdur. Rus dilinə də özü tərcümə etmişdi. Yəni Əlmərdanbəy Tapcıbaşıovun Azərbaycan tarixində ə, milli ziyalı kimi çox böyük rolu var. Yadımızda saxlayaq. C variantı 35-də doğru cavabdır. 36-cı sual. Cənubi Qafqaza dairçar hökuməti tərəfindən verilmiş 1912-ci il aqrar qanunun əsas məzmunu Ə, sahibkər kəndlərinin 50-ci əsrin torpaq yanlışdı. Torpağın bir hissəsi bəylərin əlindən tacirlərin və sənayilərin əlinə keçdi. Yanlışı faydalı idi. Vahiddir ki, məhkəmə yeralması bu məhkəməyə aiddir, bura aidd deyil. Sahibkər kəndlərinin pay torpaqlarının məcburi sürətdə satın alınması, bəli, bu doğru cavabdır. E, sahibkər kəndləri müvəqqəti mükəlləfiyyətlərdən azad edilmişdilər və onların pay torpaqlarının məcburi sürətdə satın alınmasını təşkil edirdi, yəni satın alınması təşkil edirdi bu aqrar qanun əsasını. E 36-da D variantı bizim doğru cavabımızdır. 37-ci sual 1900-cü ilin mayın 1-də çar hökuməti tərəfindən verilmiş Cənubi Qafqazda dövlət kəndlərinin torpaq quruluşu haqqında qanunun mahiyyəti. E, bu qanuna görə dövlət kəndləri icma torpaqlarından nəsli istifadə hüququ qazanmışdılar. E, bu qanun Cənubi Qafqazda dövlət kəndlərinin torpaq quruluşu haqqında qanun adlanırdı və 1901, 1900-cü ildə mayın 1-də verilmişdi. E, 37 C variantı bizim doğru cavabımızdır. 8-ci sual. Dövlət kəndlərinə icma torpaqlarının nəslə istifadə hüququ verildi. Bunun artıq izahını verdim. Cəhəni Qafqazda dövlət kəndlərinin torpaq quruluşu haqqında qanun əsasən 1900-cü il mayın 1-də verilmişdi bu qanun. 38 D variantı bizim doğru cavabımızdır. 39-cu sual. 1912-13-cü illər aqrar qanunları nəzərdə tuturdu. 1912-13-cü il aqrar qanunlarına əsasən sahibkər kəndliləri pay torpaqlarını məcburi sürətdə satın almalı idi. Sahibkər kəndliləri müvəqqəti mükəlləfiyyətlərdən azad olunurdular və bu müvəqqəti mükəlləfiyyətdən azad olmaq üçün onlar, yəni bu torpaqları məcburi sürətdə satın almalı idilər və dövlət onlara pul verirdi, pul vəsaiti verirdi. Bunun qarşılığında da onlar həmin pulu 20 il müddətinə dövlət xəzinəsinə ödəməli idilər öz faizi ilə. 39-da C variantı bizim doğru cavabımızdır. 40-cı sual. 1912-ci il 20 dekabr tarixli aqrar qanun nəzərdə tuturdu. E 1912-ci il qanunu ümumilikdə sahibkarlar kəndlilərinin pay torpağının məcburi surətdə satın alınması idi. D variantı bizim doğru cavabımızdır. Digər variantlar da olmaz. Çünki dövlət məsələn bəhağə variantına dövlət kəndlilərinin istifadəsində olan pay torpaqlarının onların şəxsi mülkiyyətinə keçməsini burada əsasən ə qrar qanun əsasən nəzərdə tuturdu ki, sahibkar kəndliləri pay torpağının altında, burada isə dövlət kəndliləri ifadəsi var. Yəni 1912-ci ildə olan qrar qanun dövlət kəndlisi sözünü gördüyünüz zaman üzərinə xətt çəkməlisiz, çünki bu sahibkar kəndlisinə aid olan bir qanun idi. Zaqatalə dairəsinin kəndlərə əlavə pay torpaqlarının verilməsi yanlış ifadədir. Dövlət kəndlərinə yenə də görürsüz, burada dövlət kəndlisi sözünü görən kimi ardını oxumadan belə 1912-ci ilə aid olan bir sual verilirsə, dövlət kəndlisi sözünü görən kimi üstünə xətcək çəkmək lazımdır, çünki sahibkar kəndlisinə aiddir. E, digərinə baxaq, E variantına. Xəzinə torpaqlarının icma üzvləri arasında bölüşdürülməsinə, onlara otlaq və meşələrdən para, pay ayrılması. Bu da yanlıştır. Yəni bura aid deyil. 40-da D variantı bizim doğru çapımızda. Baxaq 1-2 sualda əlavə edək. Qalanlarını gələn videoda edərik. 1912-13-cü illər Aqrar qanunlarının Şimali Azərbaycan da sahibkər kəndlər üçün nəticəsi. Baxırıq variantlara. Müvəqqəti mükəlləfiyyətli münasibətlər saxlandı. Yanlışdır. Çünki 1870-ci ildən davam edən müvəqqəti mükəlləfiyyətli münasibətlər artıq 1912-ci ildə ləğv edildi. E, B variantı Vahid Kənd İdarəsi yaradıldı. Bu 1865-ci ilə aiddir, bu rəy aid deyil. İlk dəfə vergi və mükəlləfiyyətlərin miqdarı müəyyənləşdirildi. E, yəni bu məntiqən belə uyğun deyil. Çünki 1912-ci ildə artıq mükəlləfiyyət ləğv edilmişdi. Sonun miqdarı necə təyin edilə bilərdi və ya da müəyyənləşdirilə bilərdi? Yəni onu görüb yanlış cavabdır. E, pay torpaqları onların xüsusi mülkiyyətinə çevrildi. Bəli, doğrudur. 1912-ci ildə Oncuncu üçüncü ilar aqrar qanununun ə, məzmun hissəsindən biri idi paytorbaqları onların xüsusi mükəddətə çevrilməsi. İlk dəfə bəhrə vergisi də yanlışdır. 41-də D variantı bizim doğru cavabımızdır. 42-ci sual. E, Iinci dünya müharibəsinin gedişində baş vermiş Sarqamış döyüşünün Sarqamış döyüşündə rus ordusunun qələbəsinin səbəbi Sarqamış döyüşü 1914-15-ci illərdə baş verib, yəni dekabr ayında baş verib, yəni Nəcə 1914-cü ilin sonları, 1915-ci illərə düşür, əvvəllərinə düşür. E, və bu zaman qış vaxtı olduğuna görə Osmanlılar bu döyüşə çox zəif hazırlaşmışdılar. Hətta onların geyimləri qışa uyğun değildi. E, texnikaları zəif idi. Ona görə də ruslar burada qalib gəlmişdilər. Yəni rus ordusunun canlı qüvvəsinin və hərbi texnikasının çoxluğu nəticəsində Osmanlı ordusunu məğlub edə bilmişdi. 42-də E variantı bizim doğru cavabımızdır. 43. 1-ci Dünya Müharibəsi illərində baş vermiş Sarqamış döyüşü nəticəsində. Baxaq variantlara. Osmanlı qoşunları Cənub Qafqazı tutdular. Yanlışdır. Çünki ümumilikdə Sarqamış döyüşü Osmanlılar məğlubiyyətlə başa çatıb. Osmanlı qoşunları qalib gəldi. Yanlışdır. Məğlub olublar. Osmanlı qoşunları məğlub oldular. Bəli, doğru cavabdır. Burada ruslar qalib, Osmanlılar məğlub olmuşdular. 43-də C variantı bizim doğru cavabımızdır. E, digər variantlar isə uyğunsuzdur. 44-cü sual. Əm 1915-ci ilin yanvarında rus qoşunları Cənubi Azərbaycandan Osmanlı hərbi qüvələrini sıxışdırıb çıxartdı. E, deməli, e, bu dövrdə İran özünü bir tərəf elan etsə də, I Dünya Müharibəsi dövründə İran deyəndə, yəni Cənubi Azərbaycan, yəni İran özünü bir tərəf elan etsə də, I Dünya Müharibəsi dövründə rusların və Osmanlıların artıq döyüş meydanına çevrilmişdi. Lakin 1914-cü ilin sonu, 15-ci ilin yanvarında baş verən bu döyüşdə E, Ruslar qalib gəldilər və e, Sarqamış əməliyyatındakı qələbədən sonra e, rus ordusu rus qoşunları Osmanlı hərbi qüvələrini Cənubi Azərbaycandan çıxartmışdır. 44-də B variantı bizim doğru cavabımızdır. E, 45-ci sual. Birinci Dünya müharibəsinin əvvəlində Osmanlı qoşunlarının Cənubi Azərbaycandan çıxarılmasının səbəbi. E, bunun izahını artıq verdim ki, Sarqamış döyüşündə Osmanlı qoşunları məğlub oldular və baxmayaraq ki, e, Yəni İran özünü bir tərəf yalan etmişdi. O, artıq döyüş meydanına çevrilmişdi Rus və Osmanlı ordusu arasında. Və bu bu döyüşdə sar qalmış döyüşdə Osmanlı qoşunları məğlub olub Ruslar qalib gəldiyinə görə Osmanlı qoşunları Cənubi Azərbaycandan çıxarılmışdı. Belə dostlar, 45-ci suala qədər izahını verdim. Qalan digər suallar isə yeni videoda verəcəm eee videonu bəyəndinizsə, bəyənməyi, paylaşmağı unutmayın ki, daha çox abonentə kömək etmiş ola bilək. Çətinlik çəkdiyiniz hər hansı bir mövzu varsa, kommentlərdə yazın, onun da izahını paylaşım. Dədim kimi də test toplusu birinci hissədən də növbəti videoda qaldığımız yerdən bu test izahları bitdikdən sonra, bu mövzuları test izahı bitdikdən sonra birinci dünya birinci test toplusundan da qaldığımız yerdən davam edəcəyik. Sağ olun.